Azərbaycan şəxsiyyətinə salam. Qarabağ müharibəsində biz qalib gəldik və sübut elədik ki, düşmənimiz nə qədər rəzildir. Amma bütün bunlara baxmayaraq, belə təəssürat yanır ki, düşmən hələ də məğlub və rəzil olduğunu qəbul edə bilmir. Bunun müəyyən məqamlarda özünü göstərdiyi elementlər var. Söhbət yenə də Qareki Nıjdədən gedir. Ermənistanın bəlkə də faşist lideri adlandıra biləcəyimiz həmin o Qareki Nıjdə, İkinci Dünya Müharibəsi dövründə faşistlərin tərəfində olan, Sovet İttifaqına qarşı, deməli bizə qarşı konkret olaraq döyüşən və hal-hazırda ermənilərin az qala milli qəhrəman səviyyəsini qaldırdıqları şəxslərdən biridir. Onun satqın olması barəsində çox məlumatlar verilib, amma ermənilər konkret olaraq həmin o Nijdəni öz qəhrəmanları kimi qəbul ediblər. Belə olan halda onun haradasa heykəllərinin, abidələrinin ucaldılması barəsində də məlumatlar var idi. Elə bu ilə bağlı Müharibə Əmək və Silahlı Qüvvələr Veteranlar Təşkilatı öz müharibəsini başlayıb və konkret olaraq müraciətlər ünvanlanıb. Real intervyuda Müharibə Əmək və Silahlı Qüvvələr Veteranlar Təşkilatı sədri müavini polkovnik Cəlil Xəlilovla bu istiqamətə danışmağa niyyətim var. Cəlil müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Mən bilirəm ki, düzdür, Qarabağda müharibə bitib və bizim üçün artıq bu müharibə mövzusu yoxdur, konkret olaraq biz üçün. Amma Veteranlar Şurasının özünün, deyəsən, müharibəsi var. Bəli. Onlar konkret olaraq tarixin ədalətinin bərpa olmasını Bəli. İstəyir. Buyurun. Bəli, bu günləri İkinci Dünya Savaşında iştirak edən müharibə iştirakçılarının bir qismi sağdır. Düzdür, azdılar, amma onlar xatirələrində faşizmə qarşı mübarizəni xatırlayırlar. Həmin dövrdə sədaqətlə xidmət edənləri və vətən xainlərini də yadlarına salırlar. Məsələn, bu günləri yada saldığınız Nejda kimi canini, erməni separatçıları bütün dünya ictimaiyyəti qarşısında belə bir cinayətkarı qəhrəman kimi təbliğ etməyə, dünya ictimaiyyətini aldatmağa, asobu Rusiya ərazisində olan vətəndaşları yalan məlumatlandırmaqla onu bir qəhrəman kimi xalqa sıramağa cəhd göstərirlər. Baxmayaraq ki, bu müharibə dövründə Hitlerin, Himmlerin yaxın adamlarından biri olub və Sovet əskərlərinə qarşı mübarizə aparıb, minlərlə Sovet əskərinin, zabitinin qətlə yetirilməsində bunun cinayəti var. Bunu məhkəmələr istintaq subut edib və 25 il bu hərbi məhkəmə tərəfindən cəza alıb. Vladimir türməsində də 57-ci ildə ölüb. 48-ci ildə məhkəmə bunun haqqında qərar qəbul edib. Buna baxmayaraq, Rusiyada yaşayan erməni diasporu başqa şəhərlərdə bunu milli qəhrəman kimi təqdim etməyə çalışırlar. Bunun haqqında müraciətlər edirlər Rusiya Federasiyasının rəhbərliyinə, bunun adının əbədiləşdirilməsinə, bunun adına heykəl qoyulmasına, küçələrin verilməsinə, kinoların çəkilməsinə, kitabların yazılmasına və s. Bunu eşidən Respublika Veteranlar Təşkilatı müraciətlər imzaladı Rusiya Federasiyasının rəhbərliyinə, o cümlədən prezidentə, baş nazirə, Qozdumiya və müdafiə nazirinə, xarici işlər nazirinə, mədəniyyət nazirinə. Bu müraciətlər bizim plenumda qərar qəbul olundu, rəyasət heyətində qərar qəbul olundu, bu müraciətləri biz etdik. Bunun qarşısı müəyyən qədər alındı. Amma buna baxmayaraq, məsələn, kitabın təqdimatını Rusiya ərazisində keçirdilər. Rusiyanda da bu tarix barədə onların da alimlərinin 41-45 dövrünü araşdıran siyasətçilərinin, tarixçilərinin məlumatı var. Onlar da bilirlər ki, bu belə bir cəzaya məhkum olub və heç vaxtı da, necə deyim, o cəza bunun üzərindən götürülməyib. Vətən xaini kimi həbs olunub və bugünə kimi onun üzərindədir bu cəza. Və sonradan bunlar ermənilərin çox yaşadığı Qafqazda Armavir şəhərində belə bir abidəni ucaltdılar. Və son dövrlərdə Soçidə Azərbaycan Respublikasının prezidentinin çıxışından sonra həmin abidəni oradan elə Rusiyanın dövlət orqanları aradan götürdülər. Götürdülər. Amma buna baxmayaraq, bugün də Ermənistan faşist işğallı ideyasına sadiq olaraq
belə bir insanların təbliğatına xüsusi yer verir. Hı. Və öz ərazisində, Yerevanda böyük bir abidə ucaldıb bu faşistə. Hı. Hansı ki, minlərlə əskərlərin, zabitləri qətlə yetirib və müharibə dövründə həlak olmuş insanların bu ruhuna təhqirdi, mən deyərdim. Və sağ qalmış bu günləri veteranların da qəzəbinə rast gəlmək olar ki, onlar da müraciətlərində, çıxışlarında bunu qətiyyətlə pis deyirlər və tələb edirlər ki, belə abidələr həmin ərazilərdən götürülsünlər. Bununla əlaqədar bir neçə gün öncə Respublika Veteranlar Təşkilatı Lavrova, Rusiya Xarici İşlər Nazirinə müraciət etdilər və bu abidələrin götürülməsini tələb etdilər. O cümlədən Qarabağda işğal dövründə, Qarabağın işğal dövründə Ermənistan orada da bir abidə yaratmışdı. Hansı ki, hal-hazırda o Rusiya sülməramlarının nəzarətində olan yerdədir. Biz tələb edirik ki, bu günləri veteranlar tələb edir ki, o abidələr ləğv olunmalıdır və bu qələbə qazanmış insanlara, ondan sonra qələbə uğrunda həlak olmuş insanların ruhuna təhqir kimi bunu qəbul edirlər və tələb edirlər durmadan ki, o abidələr oradan götürülsün və ləğv edilsin. Bunun üçün biz təbii ki, veteran təşkilatlarına, beynəlxalq veteranlar təşkilatlarına, MDB veteranlar təşkilatlarına müraciətlər etmişik. O cümlədən Rusiyanın dövlət rəhbərlərinə müraciətlər etmişik. Və bu mübarizə davam edəcək, gələcəkdə də nə qədər ki, bu abidələri biz tarixin saxtalaşdırılmasına qarşı mübarizə aparırıq. Və heç vaxtı bizim bu müharibədə 700 bin Azərbaycanlımız iştirak edib. Onlardan yarıdan çoxu qayıtmayıb. Qələbə qazanıblar. Faşistlərə qalib gəliblər. Amma bu günləri düzdür Azərbaycan xalqı faşist, erməni faşizmi ilə üz-üzə gəldi. 30 il bizim torpaqlarımızı bunlar işğalda saxladılar. Və yüzlərlə vətəndaşlarımızı, sülh şəraitində yaşayan insanlarımızı, şəhərlərimizi, kəndlərimizi atəşə tutdular. Nə qədər bizim tarixi abidələrimizi darmadağın etdilər, rayonlarımızı, kəndlərini darmadağın etdilər. Bunlar bir daha dünyaya sübut etmək istəyirlər ki, bu abidəni qoymaqla və bu əməlləri ilə bunlar hələ faşist ideologiyasına xidmət edirlər və faşist ideologiyasını yaşatmaq istəyirlər. Və ona görə biz bu günləri həmi Alman faşizminə qalib gəlmişik, həmi erməni faşizminə qalib gəlmişik və tələb edirik ki, bu gələcəkdə olmasın və gələcəkdə də bu belə abidələrə, belə qəhrəmanlara haqq qazandırmaq istəyənləri də hər tərəfli istəyirik. Həmi beynəlxalq təşkilatlar tərəfindən, həmi ölkə rəhbərləri tərəfindən qınaq obyektinə çevrilsin və tələb edilsin ki, həmin abidələr götürülsün. Təbii bu qədər bu haqda mən danışa bilərəm, deyə bilərəm, daha geniş onlar haqqında məlumatlar var. Bu müzakirə obyektinə bu günləri çevrilib, beynəlxalq təşkilatlar da bu barədə bilirlər, biz onları məlumatlandırmışıq və özləri də araşdırmalar aparsalar, yəni Rusiya Federasiyasında bu tarixi faktlar var, məhkəmə qərarları var, onların yəni Sovet əskərinə qarşı, Sovet xalqına qarşı törətdikləri cinayətlər beynəlxalq təşkilatlara da, məhkəmə hüquq mühafizə orqanlarına da məlumdur. Mən bilirəm ki, məhz həqiqətən də sayının az olmasına baxmayaraq, yaşının çox olmasına baxmayaraq, bizim 2-ci dünya müharibəsi veteranlarının, onlar həqiqətən də çox belə ötkəm, iradəsi ümumiyyətlə qırılmayan şəxslərdir və tam əminəm ki, onlar konkret olaraq bu məsələnin arxasına gedib çıxacaqlar. Və eyni zamanda veteranlar təşkilatı söhbət təkcə bizim axsaqqal veteranlarımızdan getmir. Bizim cavan veteranlarımız 2-ci Qarabağ müharibəsində qələbə qazandılar və çox vacib qələbəni qazanandan sonra onlar da təbii ki, sizin təşkilatın diqqət mərkəzlərdir və üzvü də olurlar ki, hər dəfə bilirəm ki, sayımız artır. Hazır ki, İndiki veteranlara, 2-ci Qarabağ müharibəsi, 1-ci Qarabağ müharibəsi fərqlənməsi, həmin o veteranlarla olan münasibətlər və onlara ayrılan diqqətlə bağlı mənə maraqlı. Sizin təşkilat necə diqqət ayırır? Bəli, bizim təşkilat, yəni həmin
hərbi xidmətdə, müharibədə iştirak eləmiş veteranları, həm silahlı qüvvələrdə xidmət etmiş insanları, əmək veteranlarını və məhəlli müharibələrdə, Sovet dövründə, Əfqanistanda, Çexiyada, Polşada iştirak etmiş veteranlardan ibarətdir. Yəni bu veteran statusu olanlar bizim təşkilatın üzvü olurlar. Onlar Azərbaycan ictimai-siyasi həyatında fəal iştirak edirlər, öz müharibə təcrübələrini gənclərə ötürməyə çalışırlar, hərbi vətənpərvərlik tərbiyələrində iştirak edirlər və yaxud da ki, veteranlarımızın sosial müdafiəsi məsələlərində təkliflər verirlər, köməklilər göstərirlər. Elə bu adicə bu 44 gün müharibədə demək olar ki, bizim təşkilat dəfələrlə cəbhə zonasında oldular, əskərlərimizlə görüşdülər, zabitlərimizlə görüşdülər, vətənpərvərlik işlərində orduya dayaq oldular, əskərlərimizə dayaq oldular, müharibə təcrübələrini onlarla bölüşdülər. Biz bundan fəxr edirik ki, gələcəkdə də bu işləri davam etdirəcəyik. Bugün də təbii ki, gənc o veteranlarımız hansı ki 44 gün müharibədə aktiv iştirak elədilər və yaxud da ki ondan əvvəlki dövrlərdə Qarabağ müharibəsində 16-da və yaxud da ki 92-də, 93-cü, 94-cü illərdə olan müharibə iştirakçılarından da bizim üzvlərimiz var. Onların hamısına heç birinə fərq qoymadan diqqət qayğı ilə yanaşılır. Məsələn, o müharibədə biz müəyyən qədər çətinlik çəkmiş və yaxud da ki zəda almış, yaralanmış və yaxud da şəhid vermiş bizim ailələri də biz baş çəkirdik, onlarla görüşlər keçirdik, xəstəxanalarda olurduq, yardımların göstərilməsini onlara, mənəvi dayağın həmi valideynləri üçün, həmi onların özləri üçün müəyyən işlər görürük ki, elə bu günün özündə də onlar cəmiyyətdə öz yerlərini tuta bilsinlər, möhkəmlənə bilsinlər, o psixoloji gərginlikdən çıxa bilsinlər. Bu sahədə çox böyük işlər bizim təşkilat tərəfindən görülür. Siz bilirsiniz ki, Azərbaycan Respublikasının elə prezidenti bu qələbə ərəfəsində birinci qospitaldə yaralılarla görüşdü, xəstələrlə görüşdü. Onlara öz təşəkkürünü, minnətdarlığını bildirdi. Və yaxud da şəhid ailələri ilə görüşdü. Prezidentimiz, vitse-prezidentimiz və onlar üçün şəraitin qurulması üçün çox işlər gördülər. Reabilitasiyonlu mərkəzlərin açılmasına və yaxud da ki, onların xarici ölkələrdə bəzilərinin müalicəsinin təşkil olunmasına, yaşat fondu yaradıldı. İndi bilirsən, onların köməyi ilə çoxlu müalicələr təşkil olunur, imkansız ailələrə yardımlar göstərilir, köməklilər göstərilir. Bu, dövlət tərəfindən çox böyük işlər bu sahədə görülür. Təbii ki, biz istəyirik ki, cəmiyyət də əlindən gələni müharibə dövründə etdilər. İş adamları əskərlərimizə yardımcı oldular, köməklilər göstərdilər, cəbhə zonada olmaqlarını istədilər, dəfələrlə oldular da, müxtəlif köməkliklər göstərdilər də. Amma bugün də yaralılara, ehtiyacı olanlara köməkliklər iş adamları göstərir. Amma bu müvəqqəti olmamalıdır. Bu, hər bir veteran hiss etməlidir ki, o dövlətin və ictimaiyyətin qayğı diqqəti ilə əhatə olunub. Bunun üçün də veteranlar təşkilatı çalışır, təkliflər verir, ideyalar verir. Düzdür, indi Heydər Əliyev tərəfindən qəbul edilmiş qanunlarda müəyyən imtiyazlar veteranlara var idi. Amma açılar olsun ki, parlamentdə mən istəyirəm biraz da tənqidə yol verək ki, bəzi imtiyazlar götürülüb veteranların. Təzədən bu qanuna baxılmalıdır. Müəyyən imtiyazlar yenilənməlidir. Tətbiq olunmalıdır ki, onlar cəmiyyətdə öz yerini tuta bilsinlər. Müəyyən qədər o imtiyazlardan istifadə edə bilsinlər. Amma bunun da hamısını dövlətin boynuna qoymaq olmaz. Mən istəyərdim ki, burada böyük şirkətlər, imkanlı təşkilatlar da müəyyən məsələləri öz üzərinə götürsün. Məsələn, biz Sovet dövründə bizim veteranlarımız, Sovet İttifaqı qəhrəmanları və yaxud da ki veteran statusu almış, 50 dərəcəsi olmuş insanların müəyyən imtiyazları var idi. O imtiyazlar, məsələn, nəqliyyatdan pulsuz istifadə edirdilər və yaxud da onların kommunal xərclərini ödəmələr 50% güzəştlər var idi və yaxud da ki, onlar ildə bir dəfə xarici ölkələrə gedə bilirdilər, gələ bilirdilər pulsuz həmi təyyarə ilə, həmi dəmir yol imkanlarından, həmi avtobuslardan istifadə edə bilirdilər və yaxud da ki, Respublikanın daxilində müəyyən
müəyyən güzəştlər var idi. Sanatoriya kurort güzəştləri var idi. Onlar putyovkalar verilirdi vs. İndi müəyyən qədər dövr başqadır. İndi keçmiş sistemdə hər şey dövlətin əlində idi. Amma bu günləri böyük şirkətlərdir, böyük imkanlı biznesmenlərin əlindədir. Mən buradan elə biznesmenlərə də çağrış edərdim ki, müəyyən onları sanatoriya imkanı olan və yaxud da ki, mehmanxanaları olan biznesmenlər onlara müəyyən güzəştlər tətbiq etsinlər. Məsələn, müharibə iştirakçısı da o vəsiqəsini göstərirsə, ona niyə bir 70%-lə, 80%-lə verməsinlər həmin otaqları, yerləri, güzəşti eləməsinlər və yaxud da ki, hansısa avtobus marşrutları var, bunlara güzəşt tətbiq etməsinlər və yaxud da sanatoriya, kurort yerləri var ki, hansı ki, istirahatlıq yerləri var, bunlar özəldilər, bunlara 50%, 60% məsələn güzəşt tətbiq eləyə bilərlər, 40% güzəşt tətbiq eləyə bilərlər. Yəni, o təşkilatlar özləri bu məsələdə dövlətə kömək olmalıdırlar, veteranlarımıza kömək olmalıdırlar, qayğı göstərməlidirlər. Çünki onlar canlarından keçiblər, qanlarından keçiblər. Bu qələbəni Azərbaycan xalqına qazandırıblar və Azərbaycan xalqı da doğrudan elə hər dəfə olduğu kimi dövlətlə bir yerdə olmalıdır o iş adamları, bu insanlara diqqət, qayğı göstərməlidir. Məsələn, bir neçə gün öncə mən eşidirdim ki, iş adamları, imkanlı adamlar bizim elə veteranlarımızın bəzilərinin evlə təminatına köməkliklər eləyiblər. Məsələn, Qarabağ veteranında Qarabağ ordeni almış, Şuşa ordeni almış, vətən uğrunda orden almış bir iş adamına, iş yəni çox bir imkanlı adama mən müraciət etdiyim. Düzdür, söz versə də mən ona kömək eləyəcəyəm və s. Amma nəticə olmadı. Amma bəzilərində müsbət nəticələr bu barədə var. Hərbi vətənpərvərlik sahəsində addım atan bizim iş adamları var. Mən onlara da öz təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, onlar veteranlarımıza qayğı ilə, hörmətlə, diqqətlə yanaşanlar da çoxdur. Mən bayındı dediklərinizin hamısına qulaq asıram. Təbii ki, siz istər Sovet dövrünü, istərsə də indi müasir dövrün imtiyazları ilə bağlı hər şey çox gözəl bilirsiniz və həqiqətən də elementar Rusiya ilə bağlı mən imtiyazları çıxartdım. Tək qəhrəman, Sovet İttifaqı qəhrəmanı və Rusiya qəhrəmanına aid olan imtiyazlar 3 səhifə təşkil edir. Hələ bu tək qəhrəmanla bağlı olan məqamlardır. Bizim o dövrdə Zəfər Ordeni Kavaleri deyilən bir status da var idi. Ondan sonra veteranların statusları var idi və onlar da həddən artıq çoxdur. Və deyirsiniz, danışırsınız və mən nəyə fikirləşirəm? Sizin təşkilatının nə qədər güclü olduğunu mən çox gözəl bilirəm. Və belə olan halda həqiqətən də bayın da efirdən dediyiniz həmin o məqamları təklif formasında. Hal-hazırda bu sahədə böyük iş gedir. Biz veteranlar haqqında qanunun təkmilləşdirilməsi barədə təkliflər hazırlayırıq. Bizim hüquqşünaslar qruppası yaradılıb. Bu hüquqşünaslardır. Cəmiyyətdə olan problemləri öyrənirlər, veteranlar arasında olan problemləri öyrənirlər. Onlar hansı problemlərlə üzləşirlər və hansı məqamlar dövlət qərarlar verə bilər, qəbul edə bilər və yaxud da Nazirlər Kabineti qərarlar qəbul edə bilər. Bunun üçün biz təkliflər hazırlayırıq. Yəqin ki, buna yaxın gündə biz parlamentə, Nazirlər Kabinetinə və yaxud da Prezident aparatına bu təklifləri biz göndərəcəyik ki, onlar bundan maksimum dəyərlənsinlər. Bizim veteranlar təşkilatı çox sağ olsun ki, Respublika Sosial Müdafiə Fondu bu günləri ilə ona dəstək verdi. Bir kitab hazırlayırıq. Hər bir veteranımız öz güzəştlərini bilə bilsinlər. Məsələn, onun statusu var, 50 dərəcəsi varsa 2-ci dərəcə o hansı imtiyazlara malikdir. 3-cü dərəcə isə hansı imtiyazlara, 1-ci dərəcə isə hansı imtiyazlara malikdir. Və yaxud da ki, adı veterandır. Və yaxud da ki, o milli qəhrəmandırsa hansı statusa malikdir. Və yaxud da ki, hansı orden medallarla təltif olunubsa. Və yaxud da müəyyən o güzəştlər, hansı güzəştlər varsa icra tərəfindən və yaxud da ki, dövlət orqanları tərəfindən hansı güzəştlərə malikdir. Onları biz hazırlayırıq ki, çox vaxtı onlar özləri də oxuyub anlaya bilsinlər ki, və o imtiyazlardan istifadə edə bilsinlər. Mən elə
9 may bayramı gününden bütün Azərbaycan xalqını, bütün veteranlarımızı, silahlı qüvvələrimizi, əskər zabitlərimizi təbrik eləmək istəyirəm. Ali Başkomandanımızı təbrik eləmək istəyirəm. Çünki bu müharibədə Azərbaycanın xüsusi yeri, xüsusi rolu olub. Ona görə Azərbaycanda bu bayram xüsusi qeyd olunur. Biz indi 2 qələbəni bu bayramda qeyd eləyəcəyik. Həmin 44 gün müharibədə biz qələbə çaldıq. Faşizmə qalib, erməni faşizminə qalib gəldik. 9 mayda isə Alman faşizminə qalib gəldik. Ona görə bütün Azərbaycan xalqını təbrik eləyirəm. Onlara müvəffəqiyyətlər, uğurlar arzu eləyirəm ki, sükanı belə saxlasınlar. Azərbaycan torpaqlarını sədaqətlə, sayıqlıqla qorusunlar. Minnətdaram sizə. Uğurlar, çox sağ olun gəlməyiniz. Sağ olun, təşəkkür edirəm. Müharibə Əmək və Silahlı Qüvvələr Veteranlar Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilov real intervyuda idi və həqiqətən də Cəlil müəllimin və bu təşkilatın çox maraqlı təklifləri var bizim veteranlarla bağlı. Bəli, hansısa bir marketin üstündə atası tərəfdən haqqı ödənilib yazıla bilər. Amma fikir vermişsə bu daha çox balaca marketlər bu işə əl atırlar və yaxud balaca nəqliyyat vasitələri. Daha böyük, daha geniş formada bu işi görməlidirlər və hər şeyi yenə də dövlətin üstünə yıxmaq olmaz. Konkret olaraq biznesmenlər bizim veteranlar, əlillər, qəhrəmanlarımız üçün özləri imtiyazlar yaratmalıdırlar. Bax, bu yenə də olacaq xalq ordu birliyi. Salamat qalın, əsas odur.